Ucar'da ölümle neticelenen ağır yol qazası baş verib. Kanal 10 TV APA istinadən xəbər verir ki, hadisə Bakı-Qazax əsas magistral yolunun Ucar rayonunun Çini kəndindən keçən hissəsində qeydə alınıb. Şəmkir rayon sakini Şəmistan Aqiloğlu İsayevin idarə etdiyi Mercedes Sprinter markalı mikroavtobusla Abşeron rayon sakini Asif Balağa oğlu Hüseynovun idarə etdiyi tır toqquşub. Nəticədə bir nəfər Şəmkir rayon sakinin Orxan Yaşar oğlu Abbasov hadisə yerində ölüb. 6 nəfər xəsarət alıb. Xəsarət alanlar: Allahverdi Füzuli oğlu Haqverdiyev, Şirin Pirverdi oğlu Ələkbərov və hələlik kimliyi məlum olmayan daha bir nəfər Ucar Mərkəzi rayon xəstəxanasına, Rafiq Vaqif oğlu Qəhrəmanov, Mahirə Hacıyeva və Sevdə Məmmədova isə Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı Baş Dövlət Yol Polisinin istintak və təhqiqat şöbəsində araşdırma aparılır. Kanal 10 TV, Ucar.